Şair yazır ki, sən məni anlaya bilməzsən bəlkə. Mən kiçik görünən şəhər adamam. Şair doğub məni anam doğarkən, təpədən dırnağa şeir adamam. Mənim ürəyimdə sətir bə sətir söz tuğyan eləyir, yanır, alışır. Mənim damarımda, mənim qanımda şeir boyda ədəbiyyat dolaşır. Haqqın, ədalətin kövləsi oldum. Babam Nəsimi tək soyulacağam. 100 illər keçəcək, bəlkə 1000 illər. O zaman oxunub duyulacağam. Tanrı məni özü seçib göndərib. Eşq üçün yaşayıb ölənlərdənəm. Söz adlı bu mülkü yarı bayarı qoruyub, saxlayıb bölənlərdənəm. Sən məni anlaya bilməzsən bəlkə. Mən kiçik görünən şəhər adamam. Şair doğub məni anam doğarkən, təpədən dırnağa şeir adamam. Təpədən dırnağa şeir adamam. Ruslan Bəhmanoğlu qələmi.